Rusiyanın müttəfiqi Ermənistan Kremlin Cənubi Qafqaz siyasətinin əsas düşməninə çevrilir. Axaras xəbər verir ki, bunu Rusiya Beynəlxalq Əlaqələr Şurasının eksperti Aleksey Finyenko deyib. Azərbaycan isə əksinə konstruktiv, şəffaf tərəfdaşdır. İrəvan getdikcə daha çox anti-Rusiya siyasəti yeridir. Bütün bunların fonunda Paşinyan bu il Vaşinqtonda və ya Parisdə məsləhət görülsə, diplomatik yardım göstərilsə, Ermənistanın kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından təcili çıxması ilə bağlı qərar verə bilər. Azərbaycan Qərblə flört etmir və son vaxtlar Qərb yenidən Bakını nümayişkaranə şəkildə tənqid etməyə başlayıb. Birincisi bu yolla Amerika Birləşmiş Ştatları və Avropa Birliyi Ermənistana konfet vermək istəyir. Deyirlər ki, bizimlə ol, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından çıx, biz səni bəlada qoymayacağıq, düzdür? 2020-ci ilin və 2-ci Qarabağ müharibəsinin təcrübəsi belə vədlərin əvəzinin nə olduğunu göstərdi. Heç kim Ermənistan naminə nə Azərbaycanla vuruşacaq, nə də Türkiyə ilə. Ermənistan üçün heç kim Rusiya əvəz etməyəcək. İkincisi, Qərbin Azərbaycana təzyiqlərinin güclənməsi Bakıda fevralın 7-sində keçiriləcək prezident seçkisi ilə əlaqələndirilir. Qərb ənənəvi olaraq seçki ərəfəsində Azərbaycana xüsusi təzyiqlər edir. 2018-ci ildə Ermənistandan fərqli olaraq Azərbaycanda ciddi ixtişaşlar təşkil etməyə cəhd üçün kifayət qədər qeyri-hökumət təşkilatı yoxdur. Azərbaycan bu məsələdə Qərbi sərt şəkildə məhdudlaşdırıb. Eyni zamanda Amerika Birləşmiş Ştatları və Avropa Birliyinin Bakı ilə bağlı birbaşa tənqidləri Azərbaycanda qəfil üzə çıxan fransız casus şəbəkəsini görürük. Bakı Fransadakı erməni diasporunun gücünü nəzərə alaraq buna cavab olaraq qabaqlayıcı tədbirlər görür. Təbii ki, heç kim Azərbaycana qarşı sanksiyalar tətbiq etməyəcək. Baxmayaraq ki, Qərbin Rusiya ilə iqtisadi əlaqələrini necə kəsdiyinə baxsaq, heç nəyi istisna etmək olmaz deyə o bildirib.